25 gün əvvəl erməni girovluğundan azad edilən Dilqəm Əsgərov və Şahbaz Quliyev, həmçinin vətən müharibəsində düşmən tərəfə əsir düşən Amin Musayev bugün mətbuat qarşısına çıxaraq başlarına Ermənistanda gətirilən bəlalardan, təhqirlərdən tanışdılar. Artıq 6 ildən çoxdur ki, Ermənistanda girov saxlanılan Şahbaz Quliyev, Kəlbəcər rayonu ərazisində girov götürüldükləri gündən bu yana daim işgəncə altında saxlanıldıqlarını bildirdi. Qol qırıq, baş, göz qalmamışdı, qılçaq. Pis vəziyyətdə ciyərləri döyüb, ödə kimi dağıtmışdılar. Bütün qarın nahiyyəsi yox idi. Da demək olardı ki, bilmək olmurdu ki, axşam qoymurdular yatmağa. Bu hansı ki, dəmir karavatın altından dinamik kimi qoyub, axşama kimi, səhərə kimi uladırdılar. Nə etsə bilmədim, o səs hələ də mənim qulağımdan getməyir. Nə də ki, qoymurdular ki, barmağını tutasan qulağına çığırırdılar ki, qaravatda başını çörmə, çör o tərəfə. Nədir, qaravatın altından, badvaldan nəsə qoymuşdular, o səs pastayənini vığıltı verirdi. Hər iki barmağımı qırdılar, sağ, sol əlimdən, bax, bu barmağım görsə işləmir, başlı qırdı, bu barmağımı qırdılar. Baş nahiyyəmdə qırıqlar var, hələ də səhhətimdə problem var. Başımın sümükləri bir neçə yerdən aşağıya atır. Amin isə vətən müharibəsində əsir düşüb və düz 33 gün Ermənistanda saxlanılıb. Amin əsir düşən vaxt lentə alınaraq video görüntü formasında sosial şəbəkələrdə paylaşılmışdı. Həkim gəlirdi sarğı eləməyə, səsin çıxanda gəlirdi vururdu. Neçə dəfələrlə gəlib vururdu. Hətta bir dəfə də boyun nahiyyəmdə, bu hissəsində, bilmirəm, isti sudur, yoxsa başqa maye tökdülər, yandırdılar. Yəni, gecə yatanda da çox narahat bir şəkildə səs edirdilər, işığı açıq qoydular, iki tərəfli işığı açıq qoydular ki, nədir yatmasın. Məsəl üçün, indi biraz müddətdə mən orada 33 gün qaldım. İstər-istəməz yara sağalıb, biraz istəyirsən ki, belini qaldırasan ki, belin ağrısı kəssin. Hətta onu belə cazib vermirdi. Olsa belini qaldırmaq istəyəndə dubinka ilə üstünə gəlirdilər. Qeyd edək ki, 2014-cü ilin iyul ayında qohumlarının məzarlarını ziyarət etmək məqsədi ilə işğal olunmuş Kəlbəcər rayonunun ərazisinə gedən Dilqəm Əsgərov və Şahbaz Quliyev işğalçı dövlətin hərbçiləri tərəfindən girov götürüldüyü andan etibarən məsələ Prezident İlham Əliyevin diqqət mərkəzində olub. Mətbuat konfransında çıxış edən əsir və itkin düşmüş girov vətəndaşlarla əlaqədar Dövlət Komissiyası işçi qrupunun rəhbəri İsmail Axundov bildirdi ki, Prezident İlham Əliyev 2019-cu ilin dekabrın 6-sında MDB dövlət başçılarının Sankt-Peterburq şəhərində qeyri-rəsmi zirvə toplantısında Ermənistanın baş naziri, həmçinin 2020-ci ilin fevral ayının 14-də Münhen Təhlükəsizlik Konfransı çərçivəsində Beynəlxalq Qızılxaç Komitəsinin prezidenti Peter Maurer ilə görüşləri zamanı Azərbaycanın bu məsələdə mövqeyini vurğulayaraq bildirdi ki, gündəmdə olan hamının hamıya prinsip əsasında dəyişdirmə tam olmalı və o cümlədən Dilqəm Əsgərov və Şahbaz Quliyev də azad edilənlərin arasında yer almalıdır. Ermənistan hadisənin ilk günlərindən etibarən məsələyə humanitar mövqedən deyil, siyasi hərbi aspektdən yanaşmış, separatçı Dağlıq Qarabağ rejiminin vasitəsilə məhkəmə şousu təşkil edilmiş, dövlət sərhədini pozma, casusluq və s. kimi qondarma ittihamlarla Dilqəm Əsgərova ömürlük, Şahbaz Quliyevə isə 22 il müddətinə azadlıqdan məhrum etmə cəzası verib. Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin humanitar atəşkəsə rəayət olunması ilə bağlı 10 oktyabr 2020-ci il tarixli Moskva bəyannaməsindən, həmçinin Azərbaycan Respublikasının Prezidenti, Ermənistan Respublikasının Baş Naziri və Rusiya Federasiyasının Prezidentinin 10 noyabr 2020-ci il tarixli bəyanatından sonra Beynəlxalq Qızılxaç Komitəsinin Azərbaycan Respublikasındakı nümayəndəliyin başçısı ilə keçirdiyi görüşlərdə əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlar əlaqədar Dövlət Komissiyasının sədri Cənab Əli Nağıyev Azərbaycan Respublikasının vətəndaşları Dilqəm Əsgərov və Şahbaz Quliyevin azad edilməsi məsələsinin təxirə salmadan müzakirə etmişdir. Komissiya sədri Dilqəm Əsgərov və Şahbaz Quliyevin azad edilməsi müqabilində konkret təklif irəli sürmüş və bu təklifin qarşı tərəfə çatdırılmasını Beynəlxalq Qızılxaç Komitəsindən xahiş etmişdir. Nəhayət, Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı, Cənab İlham Əliyevin rəhbərliyi ilə müzəffər ordumuz
tərəfindən 44 gün ərzində işğalçı Ermənistan ordusu üzərində əldə edilmiş tarixi qələbə müqəddəs vətən torpaqlarının azad olunması ilə yanaşı, 6 il yarım qeyri-qanlı girovluqda saxlanılmış soydaşlarımız Dilqəm Əsgər və Şahbaz Quliyevin də azadlığa qovuşmasına imkan yaratmışdır. 10 noyabr 2020-ci il tarixli bəyanatın tələbinə uyğun olaraq, 14 dekabr 2020-ci il tarixdə Rusiya sülhməramlı qüvvələrinin vasitəçiliyi ilə həyata keçirilmiş humanitar proses zamanı Dilqəm Əsgərov və Şahbaz Quliyev azad edilərək vətənə qaytarılmışdır. Qeyd edək ki, hazırda girovluqda iki mülki Azərbaycan vətəndaşı saxlanılır.